Prezident İlham Əliyev Naxçıvan Muxtar Respublikasına səfərə gəlib. Naxçıvan Beynəlxalq Hava Limanında dövlət başçısını Muxtar Respublikanın Ali Məclisinin sədri Vasif Talıbov qarşılayıb. Prezident səfər çərçivəsində Naxçıvan Beynəlxalq Hava Limanının yeni uçuş enmə zolağının təqdimatında iştirak edib. Dövlət başçısına yeni uçuş enmə zolağı ilə bağlı görülən işlər barədə məlumat verilib. Daha sonra Prezident Əlahiddə Ümumqoşun Ordunun hərbi aerodromunun açılışında iştirak edib. Əlahiddə Ümumqoşun Ordu komandanı General Polkovnik Kərəm Mustafayev dövlət başçısına raport verib. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hərbi aerodrom kompleksi təqdimata hazırdır. Əlahiddə Ümumqoşun Ordu komandanı General Polkovnik Mustafayev. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov Prezident İlham Əliyevə görülən işlər barədə məlumat verib. Prezident İlham Əliyev Naxçıvan şəhər qəbristanlığında vətən müharibəsi şəhidlərinin məzarlarını ziyarət edib. Dövlət başçısı məzarların üzərinə gül dəstəsi qoyub. Sonra Prezident İlham Əliyev babası Əlirza Əliyevin məzarının üzərinə də gül dəstəsi qoyaraq xatirəsini ehtiramla anıb. Prezident Ümummilli Lider Heydər Əliyevin Naxçıvan şəhərinin mərkəzində ucaldılan abidəsini ziyarət edib. Dövlət başçısı abidənin önünə gül dəstəsi qoyub, Ulu Öndərin xatirəsini ehtiramla yad edib. Prezident İlham Əliyev Naxçıvan şəhərində Asan Xidmət Mərkəzinin binasının tikintisi ilə də tanış olub. Daha sonra Azərxalça Açıq Səhmdar Cəmiyyətinin Naxçıvan filialının açılışında iştirak edib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov dövlət başçısına görülən işlər barədə məlumat verib. Müzəffər Ali Başkomandan İlham Əliyev Naxçıvan Qarnizonu Mərkəzi Hospitalının açılışında iştirak edib. Möhtərəm Prezident! Cənab Ali Başkomandan, Naxçıvan Hərbi Qarnizonunun Mərkəzi Hospitalı təqdimata hazırdır. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov Prezident İlham Əliyevə hospital barədə məlumat verib. Daha sonra Prezident Naxçıvan Muxtar Respublikasına səfər çərçivəsində süni mayalama mərkəzinin açılışında iştirak edib. Prezident Culfa-Ordubad magistral avtomobil yolunun açılışında da iştirak edib. Muxtar Respublikanın sədri Vasif Talıbov dövlət başçısına yolun texniki göstəriciləri barədə məlumat verib. Daha sonra dövlət başçısı Ordubad su elektrik stansiyasının tikintisi ilə tanış olub, Ordubad rayon mərkəzi və ətraf kəndlərinin içməli su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsinin açılışında iştirak edib. Dövlət başçısı daha sonra ictimaiyyət nümayəndələri ilə görüşüb və çıxış edib. Sonra Prezident İlham Əliyev Ordubad dəmir yolu stansiyasında görülən işlərlə tanış olub. Bununla da Prezident İlham Əliyevin Naxçıvan Muxtar Respublikasına səfəri başa çatıb. Dövlət başçısının Naxçıvan Beynəlxalq Hava Limanında Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbov yola salıb.